Salam, əziz və hörmətli Azərbaycan xalqımız, əziz və hörmətli sosial şəbəkə iştirakçıları və dostlarım. Bu günləri neçə vaxtı canlı yayım və sosial şəbəkədən tamamən uzağam müəyyən səbəblərə görə. Amma bu günləri mənim çox sevinçli bir günümdür. Bu günləri mənim çox həqiqətən qürur duyulası bir gündür. Bəzi yaxşı əməllərə səbəbkar olduğumuz üçün çox sevincliyəm. Deməli, bir neçə günlər bundan öncə bizi bir ana zəngiləmişdi, bizi bir ana ağlayaraq narahat etmişdi ki, bəs mənim evladım ili köçürülməsi lazımdır, uşaq iliyində xərçəng var, o xəstəliyin adını mən bilmirəm. Mən belə mesajlar çox gəlirdi, belə müraciətlər çox olurdu. Lakin biz hamı bilir ki, biz o məsələdə çarəsizlik, bizim bir kömək edə biləcək bir gücümüz yoxdur. Amma biz nəyə desə səbəbkar olmağımızda bu günləri çox sevinirik. Və həmin o körpə balamız Əliyev Mübariz İlkin oğlu Gəncə şəhərindən idi. Anası Gəncədən bizə zəng etmişdi. Və mən bizim hörmətli və çox gözəl bir insan olan, həm də gözəl bir ata olan Peyman Sadıqov jurnalistimizlə danışdım, məsləhətləşdik. Və belə bir qərara gəldik ki, bu xanımın məsələsini müəyyən bir dairələrdə, müəyyən bir saytlərdə işıqlandıraq və kimlərəsə çatdıra bilə bir məsələni. Və uşaq artıq il yarım idi əziyyət çəkirdi. Ana il yarım idi. Bütün hər yerə məktub yazırdı, lakin cavabları heç bir halda yaxşı deyildi. Heç bir cavab ala bilmirdi. Amma sağ olsunlar ki, bu günləri Heydəliyev fondu, başda Mehriban xanım Əliyeva olmaqla Anar müəllimə dərin təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Çox sağ olsunlar ki, inanın ki, yəni mən heç zaman nəyisə şişirdib, nəyisə başqa bir mövzuda çatdırmaq istəməzdim. Təsəvvür edin ki, bir ana 100 min manat pul lazım olur evladın həyata qaytarılması üçün, amma o pulu heç vaxt tapa bilmir. Nə qohumundan, nə əqrəbəsindən, nə tanışından, heç kimdən. Amma bu günləri, yəni gözü yaşlı olan insanlarımız var ki, bu günə Heydərli fondu onlara çox böyük bir vəsaitdə onların canlarını xilas edir. Təşəkkür edirəm. Hörmətli və vitse prezident Mehriban xanım Əliyeva. Təşəkkür edirəm, hörmətli Anar Ələkbərov. Təşəkkür edirəm bütün dostlarıma və dostlarım içində başda Peyman Sadıqov olmaqla. Var olun ki, bir evladımızın və gələcək əsgərimizin həyata qayıtmasında az da olsa da bizim duzumuz oldu. Hər kəsə minnətdaram və təşəkkür edirəm. Dövlətimiz sağ olsun, millətimiz sağ olsun, Ali Başkomandanımız sağ olsun. Sağ olun.